Salam değerli YouTube izleyicilerimiz. Sabunçu rayonu, Sabunçu kəsəbəsində 204 sayılı marşrut yolunun tam üzərində, asfalt yolunun kənarında. Şəxsi tikili, yaşayışlı, əlim yandı da təcili satılan həyət evimizi təqdim edirəm. Düz qapının ağzına qədər asfalt yoldur. Yəqin videodan da özünüz maşınların səsini eşidirsiniz. 67 sayılı orta məktəbədə yaxın məsafədə yerləşir. Evin hamam və sanitar qovşağı həyətindədir, ayrı-ayrılıqda yerləşir. Qazı suyu ışığı daimi fasiləsizdir, bu həyətdə gördüyünüz isə kladovkadır. Tam hazır girib yaşaya biləcəyiniz evdir, hər tərəfi yaşayış yeridir. Bura evimizin qonaq otağıdır, evin qiyməti cəmi 53 min manatla satışa çıxır. Real alıcılara da qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Bu da ikinci yataq otağı. Və onu da qeyd edim ki, satış zamanı bəzi əşyalar evin içində qalacaq. Yataq mebeli də qalır. Bu da evimizin mətbəxi. Qiyməti 53 min manat, sənədi, bələdiyyə sənədi. Köhnə bələdiyyələrdəndir, yəni təzə alınmış bələdiyyə sənədi deyil. Qiymət 53 min manat. Əlavə sualınız varsa, zəng edərək məlumat alın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.